Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. MMA döyüşçüsünün meyidi tapılıb. Şimali Osetiyadan olan karışık döyüş növləri MMA döyüşçüsü Georgi Qaqloyev ölü tapılıb. Oxu24.com haber verir ki, Kriyilya TV Telegram kanalının məlumatına görə onun meyidi Moskvadan Vladivostoka gedən vagonda tapılıb. İlkin məlumata görə onun ölümü Qatar Rostovuna qona çatanda məlum olub. Adı çəkilən Telegram kanalının mənbəsinə görə qohumları artıq Qaqloyevin cənazəsini götürməyə gediblər. MMA'ya məxsus Telegram kanallarının birində hadisə yerindən görüntülər yayılıb. Təəssüf ki, məlumat təsdiqləndi. Ailəsinə və dostlarına başsağlığı veririk, deyə MMA fan Telegram kanalının mesajında deyilir. Hazırda ölümün səbəbləri müəyyənləşdirilir. Ola bilsin ki, bu cinayət xarakteri daşıyır. Qeyd edək ki, Qaqloyev MMA'da 3 döyüş keçirib, lakin 3-ündə məğlub olub. Onun rəqibləri Saymumin Mesu, Lyublino Madiyev, İbrahim İlyasov, Leiva Villagra, Daniel Ivan idi.